Crazy A66M yazır ki, rejimin əlindən qaçıb, xaricdə rejimi tərifləyirlər. Bəli dostlar, şərəfsizlər də var, bəli, elələr də var, pul alırlar, falan edirlərsə. Mən yenə deyirəm sizə dostlar, mən o gün də dedim sizə, bugün Azərbaycanda siyasətlə məşğul olmaq üçün münbit şərait yoxdur. Ona görə də siz bugün İlham Əliyevin əleyhinə danışıb, onun haqsızlıqlarından danışıb, gedib türmədə yatmaq axmaqlıqdır. Ona görə də lazım deyil, gərək yoxdur. Çəkilin, oturun evinizdə, görün hardan bir parça çörək tapırsınız uşaqlarınıza yedirtməyə. Amma ətrafınızda da yığışın insanlarla yığışın. Yəni, təşkilatların bir yerdə məsləhətləşin ki, belə yaşamaq olmaz. Gəlin, qoşulun bizə. O adamlara ki, mən yenə deyirəm, bax, iki dəfə demişəm, baxın sifətimə, mənim sifətim bu tərəfi donur, iflis keçirmişəm. Adi həyatda baxanda bilinmir. Amma televizorda, aynada baxan kimi bilinir ki, mənim bu tərəfim buradan kiçikdir. Ona görə ki, ora iflic olub, orada qan işləmir. Yəni, nə qədər ki sən, nə qədər ki biz baxıb, bax bu kanaldan gündə bizə milyonlarla adam danışır, hərəsinin ağzından bir avaz gəlir. Əgər sən onların içindən seçib özünə layiq bildiyin sözləri götürə bilmirsənsə və yaxud da kimin şərəfsiz, kimin şərəfli olduğunu bilmirsənsə, günah sənin özündədir və sən deməli bugünkü hakimiyyətə layiqsən. Ona görə də dostlar, mən sizdən çox xahiş edirəm, yalvarıram sizə, diqqətli olun. Diqqətli olun, ətrafınıza baxın, kişilər. Azərbaycanda bu boyda varla, dövlətlə, sərvətlə çox gözəl bir dövlət qurmaq olar. Sizin, bizim nadanlığımız yüzündən biz bugün bir dələduzun, bir şərəfsizin, bir ailənin əlində qalmışıq belə. O da Azərbaycanın sərvətinlə ətrafına dələduzlar yığıb. Fakt, gözümüz baxa-baxa genosid siyasət aparır. Yəni çalışır ki, Azərbaycanı məhv eləsin, Azərbaycan millətini sındırsın, deyək ki, qul vəziyyətindən də pis vəziyyətə gətirsin. Bunu anlamaq məyər, bunu duymaq çox mu çətindir? Bunu qanmaq üçün heç nəyə lazım deyil. İlham Əliyevin elədiyi öz çıxışlarına qulaq as, bax gör nə deyir. Ondan anlayacaqsan ki, məsələ nə yerdədir. Amma hələ bugün də var ki, məsələn kanallar var, bir dənə xalqın haqq səsi deyilən bir qadın var. Gözəl də qadın deyil, belə. Deməli, bunun işi, gücü, məsələn, deyək ki, belə vəzifə məmurları filanları, yəni İlham Əliyevdən tutub o birisləri tənqid eləmək filan, şey eləmək. Yəni, bu anlamır ki, Emir Əmrullayevin elədiyi o şərəfsizliklər İlham Əliyevdən gəlir və milləti çaşdırır. Çox adam da doğrudan da elə bilir ki, İlham Əliyevin bütün bu olanlardan xəbəri yoxdur. Məmurlar da öz başınalıq edir. Güya Emin Əmrullayev bu müəllimlərin bugünə salınmasını, hətta musiqi müəlliminin, kişi süpürgəçiyə kimi bugün bunlar öz əllərində salınmaya çalışır.